I think we. I think we. 55 minutes. Öyle. Düşünürüm ki hesaba nəzər almasaq hiç ön nümayiş etdirdi. We go out now from the conference, but we go out with dignity. We go out we show that we victory. Konferans ligasından kənarda qaldıq, amma buna baxmayaraq biz öz rəzi apardıq və bugünkü oyunda da nümayiş etdirdik ki, yəni meydançaya qələbə qazanmaq üçün çıxmışdıq. We are approaching the games like that is because biz oyuna belə yanaşırıq çünki istəyirik xarakterli komanda yaradaq. I think we have to respect football and every game counts. Düşünürəm ki, yəni futbolda hörmətlə yanaşmalıyıq. Even if if your chances are very small. Hətta sənin şansların çox az olsa da belə. If you respect the club and the colors of what you're wearing. Klubuvu və təmsil etdiyin rəngləri hörmətlə yanaşırsansa, deməli yəni sona qədər vuruşmalısan. Today we didn't win, but at least in four halves, that in these two games that are fourth half, at least one we won, one half we won. Ümumi iki oyuna nəzər yetirsək, iki oyun dört hissədən ibarət idi. Yəni baxsaq buna, deyərdim ki, bir hissəni biz qazanmış olduq da. Yəni. Can you say that in your team are missing the local players? Like you wanted to send a message like this? Oh, it's the word. It's not this. The message is, remember that we have Garagarayev, which is not allowed to play in this competition. Mən bu cür mesajlar göndərmirəm. Xeyr, yəni yaddan çıxarmayaq ki, bizdə Garagarayev var, hansı ki bu oyunlarda iştirak edə bilmir. Also, we have AD, which is injured. Eddie de var bizde hansı ki o da zədəlidir. And Omar also is injured, the right back. Ömer de sağ cinah müdafiəsimiz o da zədəlidir. The truth is today we fight with the weapon that we have at the disposal. Həqiqətə baxsaq bugün biz əlimizdə olan silahlar yani vardır. We thought about a strategy so we can also manage our energy. Strategiya nəzər yetirsək, çalışdıq ki, enerjimizdə yəni səmərəli istifadə edək bu oyunda. Because if you look on the bench, Beşiktaş has 12 players, we had 5 players. Əgər əvəzə heyətə baxsaq, Beşiktaşda 12 oyunçu var, bizdə cəmi 5 oyunçu var, hansından ki yaralana bilərik. So, we are short number, we have injured players, we are players that but we fought until the end, and this is important. We show character and we show that we didn't come here as a tourist. We come here to try to make possible the impossible. Oyuncu sayı az olmaq ki, komanda gec qoşulublar. Bunların hamısına rəğmən biz göstərdik ki, biz bura turist kimi gəlməmişik. Biz gəlmişik burada futbol oynamağa və sona qədər mübarizə aparmağa. İlçin Sultanı futbol seçəcək. Sualım təyinatı, belə deyək, təlim məşq toplanışı başlayan zaman olsaydı, Avrokuboklarda və çempionatın başlanğıcında yaxşı nəticələr əldə edə bilərmidir? Yoxsa Beşiktaşə yenə inişəcəkdilər? I like to think that because of course we would have a different probably numbers in the squad. Düşünürəm ki, elə olsaydı, bəlkə də heyətdə daha çox oyunçumuz olardı. I don't say we'll have better results, but I think that it will be very hard for Beşiktaş than now. Yəni,
deyə bilməzdim, yəni daha yaxşı olardı yoxsa yox, amma bugünkü əlimiz heyət olardı yəni. İkinci sualımda bundan ibarətdir ki, artıq Avropa kubokları demək olar ki, Neftçi üçün başa çatdı və fikri artıq çempionata yönəlməsindir. Son 2 ay ərzində iki komandanın çıxsa, yəni Kəpəzi və Səbari çıxsa, 8 Avropa səviyyəli klubla qarşılaşıb. Bu oyunların çempionluq mübarizəsində nə qədər təsir olacaq komandaya? I hope so. The team spend a lot of energy, a lot of players there after this this period. We're looking forward for some day to rest. The team needs. Oyuncularım çoxlu enerji itirdiler ve diyelim ki çoxlu yoruldular. Şimdi çalışacağız. Bazı fırsatlardan istifade edeceğiz. İstirahatimize de vaxt ayırabiliriz. Then on the break will come for to the training camp and we will train properly. Milli komandaların oyunlarına dair mini təlim məşq toplanışı keçəcəyi, yəni hazırlaşmaq üçün. And will be fully və bununla da deyərdim ki, tamamilə köçələcəyi çempionat oyunlarına. Emin Abbasov, Sport Halası saytı. Deməli, Mutu yəndən bəri 6 rəsmi maça çıxarıb komandanı və 6 maç qarşıda nəzərə alsaq ki, sabahla çətin maç var. Qələbələr olmayınca futbolda bilirik ki, niyə də düşə bilir? Adətən, yəni, davamlı nəticələr olmayınca komandanın psixoloji durumdan çıxarmaq da çətinləşir. Bu məqam mutlaq well, the pressure is not, it shouldn't be on the team, the pressure shouldn't be on me. Deyərdim ki, bu cür təzik komandanın üzərində olmalıdır, bu cür təzik. We didn't have physical preparation before I came. Çünki onların günahıdır ki, yaxşı təlim məşq toplanışı keçməyiblər. They just trust the process to trust what I'm thinking because sadəcə olaraq onlar sakitləşməlidirlər və mənim onlardan istədiyim şeylərə inanmalıdırlar. Because we're gonna train and they're gonna biz yaşayacaq, çox yaxşı formaların bərpa edəcəklər və ondan sonra siz daha fərqli nefs. Başqa sual var? Salam, görünən bu idi ki, ilk hissədə və Bakıdakı oyunun hücum futbolu göstərdi, ikinci hissəni ortaya qoydu Mutu və halbuki bu görünürdü ki, komanda yorulacaq və funksional hazır olmayacaq. İki hissə dözə bilərdi bu cür tempə komandası. Halbuki görünən budur ki, Azovic də forvardı da dəyişdi. Yəni, ümid edirdi ki, dözəcəklər, yoxsa nə idi bunun sirri? No, I'm realistic and I know I know that the team is accusing a bit of tiredness. Realistam və bilirəm ki, komanda yəni yorğunluğa doğru gedirdi. I like the team then because they show character and they could everything that komandadan xoşum gəldi, çünki onlar xarakter göstərdilər və bazardıqları nə vaidisə hamısını ortaya qoymağa çalışdılar. They tried, so this is very important for me, because they tried, they didn't stay there and they were just defend, they tried and they believe they can make la remontada to see. Komandadan xoşum gəldi, onlar xarakter göstərdilər və göstərdilər ki, yəni sona qədər mübarizə aparıb hesabda geri dönüş eləmək istəyir. Of course after 60 minutes a little bit physically they went down. It's normal. Və əlbəttə ki 60 dəqiqədən sonra fiziki cəhətdən onlar biraz daha da aşağı düşdülər. Bu da yəni normaldır. But what I said, we know
in what is this period. We know we are aware about everything. What we're trying here is to build something important. This period we didn't have time because we travel a lot, we play a lot. Basically. Biz bunların hamısından artık seferler oldu. Oldu. But it'll be better. Daha okay.